Düşmənin cəbhənin müxtəlif istiqamətləri üzrə törətdiyi təxribatlara qarşı ordumuzun uğurlu əks hücum əməliyyatlarına hər birimiz sevinib, doğmalarımızla, ətrafımızla paylaşırıq. Amma bəzən ziyansız bilib ötürdüyümüz informasiyalar Azərbaycan ordusu üçün təhlükəli də ola bilər. Bu barədə dəfələrlə xəbərdarlıq edilsə də, təəssüf ki, buna bilərəkdən yaxud bilməyərəkdən məhəl qoymayanlar var. Dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq hələ də sosial şəbəkələrdə hərbi sir xarakterli məlumatlar, işğaldan azad edilən yeni kəndlərdən, döyüş zonasından foto və videolar paylaşanlar var. İşlətdiyi səhifəyə abunə yaxud bəyənmə sayı yığmaq üçün paylaşılan bu məlumatlar orduya böyük ziyan vura bilər. Ümumiyyətlə, vacib hal-hazırda əməliyyatların getdiyi ərazilərdə hər hansı bir çəkilişin aparılması doğru deyil və nəzərə almalıdırlar ki, Ermənistan xüsusi xidmət orqanları və hərbi kəşfiyyatı Azərbaycan sosial şəbəkələrini izləyir və burada gedən bütün video materialları analiz edir, diqqət yetirir və ona qarşı onunla bağlı konkret addımlar atır. Ümumiyyətlə, orduya təhlükə yaradacaq hər hansı bir məlumatı tapmaq üçün foto və ya video üzərində xüsusi analiz aparmağa və bunun üçün peşəkar olmağa ehtiyac yoxdur. Düşmən tərəf bunu internetdən yaxud müasir texnologiyadan istifadə etməklə rahatlıqla tapa və təxribat törədə bilir. Yəni, paylaşdıqlarımızla özümüz təxribata şərait yaratmış yaxud düşmənə yeni hədəf vermiş oluruq. İnternetdən müəyyən mənada istifadə etməyi bacaran, o alətlərdən müəyyən mənada istifadə etməyi bacaran adam da bunu, bu koordinatları müəyyənləşdirə bilir. Bu mənada biz hər birimiz məsuliyyətli yanaşmalıyıq. Bir daha qeyd edirik, çağırış edirik. Hərbçilərimizlə bağlı, hərbi mövqeylərimizlə bağlı, orada qazanılan hər hansı bir nailiyyətlə bağlı, hərbi texnikamızla bağlı şəkilləri, video görüntüləri paylaşmaq olmaz. Biz yalnız və yalnız rəsmi qaynaqların paylaşdığı vizual görüntüləri istifadə edə bilərik. Bir daha təkrarlamağa özümüzə borc bilirik ki, hərbi texnika və silahlı qüvvələr barədə hər hansı bir informasiya, hərbi sistemdə olan zabitlərin hansı bölgəyə və nə məqsədlə gəlməsi, hərbi hava qüvvələrinin hansı istiqamətdə uçuş aparması, şəhid və ya yaralı barədə şəkil və ya məlumat paylaşmaq, döyüş zamanı video, foto çəkmək, strateji yerlərdə texnika yaxud hərbi hissələrin yanında görüntülər çəkib paylaşmaq qadağandır. Nərmin Kərim, Cavad Qədirli, ARB Xəbər.